minli çi videolar oldu YouTube kanalında və mən anladım ki, bugünkü cəmiyyət izləyənlər nəyə daha çox baxırlar. Mənim söhbətlərimin içində qoyduğum və ətrafımda danışdığım mövzuların içində ən çox izlənən bu gün bizim məhəllədə, gündəlikdə cəmiyyətimizdə gördüklərimizdir. Yəni ən çox baxılan ə, videoların içindən boşanma haqqında danışdığımdır. Bu isə deməkdir ki, ə, a, sosial problemlər daha çox cəmiyyəti maraqlandırır, məyən insanları maraqlandırır, izləyənləri maraqlandırır. Və bir neçə videomda demişəm ki, sevgi haqqında danışacağıq. Mən bu gün istərdim ki, sevgidən danışaq. Yəni ötən videoda söylədim kimi bizim cəmiyyətimizin bir çox qorxduğu fikirlər, hisslər, düşüncələr var ki, bunlardan biri də sevgidir. Cəmiyyətin bir toplumu var ki, onlar sevgidən qorxur. Sevgi sözündən qorxur. Yəni onlara elə gəlir ki, yalnız ana-bala sevgisi var və salam. Və ya hətta bu sevgini kişi-qadına ə qrassələ məhdən də qorxur. Yəni ona görə də cəmiyyətimizdə bir çox insanlar sevdiyi insanlarla ailə qurmuyublar. Sadəcə olaraq tapıblar deyə, ə, anası deyib deyə, qohumaqrabası deyib deyə, evdən veriblər deyə fəqət məqadiya kişi ailə qruplar və ə, sevdiklərini kənarda bir ömür boyu axtarıblar. Bəlkə də sevdiklərini ə, elə kənarda da saxlayıblar. Yəni saxlıb da məna da, kənarda da o sevgi olub, mövcud olubdu. Bilirsiniz, çox düşünürəm ki, niyə? Əlbəttə mən psixoloq deyiləm, sadəcə olaraq düşündürən bəzi məsələlər var ki, cəmiyyətlə bağlı, bu da düşündürən məsələlərdən biridir. Niyə? Baxın, uşaqlıqdan bizə nə öyrədirlər, nə deyirlər? Qorxu, Allahdan qorx. Allah səni cəzalandırar. Sən Allahdan qorxmursan. Allahdan qorxsaydın belə eləməzdin. Zənnimcə Allahdan qorxmaq lazım deyil. Allahı sevmək lazımdır. Zənnimcə uşaqlıqdan beynimizə qorx kəlməsini deyil Allahı sev gəlməsini yeritmək lazımdır. Əlbəttə mənim nə hökm var ki, durub burdan kiməsə nəsə söyləyim? Bu mənim subyektiv fikrimdir. Və Allahdan qorx diyoruq, Allahını sev. Allahı sevirsənsə, Allahın xətir bunu eləmə. Allahı sevirsənsə, bu Allahı xoş gətməz. Allahın sevgisini itirmə. Allahın sevgisini itirmək istəmirsənsə, bunu eləmə. Zənnimcə bu tip fikirlər söyləmək olardı. Çünki nəyə görə uşaqlıqdan beynimizə qorxu yeritsinlər ki, qorxu hissi bu barədə danışacam qorxu hissə haqqında və bu sevgiyə yəni ən ali hissdir Allah sevgisi. Və hətta o ali hissə qarşı sevgi ilə yanaşdıyırlar. Allahdan qorxala, səni cəzalandırar. Allahın ən böyük cəzası nə ola bilər ki? Allah bütün bəndələrini sevir. Allah sevgisini sənin ürəyindən sevgi hissin yox eləyər. Buna böyük cəza varmı? Bir insan yaşasın. Onun qəlbində sevgi hissi olmadan demək onun ruhu yoxdur, demək o canlı bir meyttdir. Təəssüf ki, belə sevgi hissindən məhrum insanlar çoxdur. Yəni Allahı sevməyə vəznin Allahdan qorxurlar. Bilirsiniz, qorxu olan yerdə səflər olur, yanlışlar olur. Qorxudan yaltaqlıq olur, qorxudan satqınlıq olur, qorxudan xəyanət olur. Bəli, qorxu da Qorxudan yalan olur, riyakarlıq olur. Amma qorxu olmazsa, sevgi hissi olarsa, bütün bunlar olmaz. Çünki insan sevdiyinə xəyanət edərmi? Yox. Sən Allahı sevirsən. Mən niyə üçün Allah deyirəm? Çünki ən ali hiss odur. Daha sonra əlbəttə ki, sevgi hissləri valideynlərə olan hislərdir, cəmiyyətə, insanlığa zənnimcə daha sonra gələn insana, insanlığa olan sevgi hissidir. Daha sonra gəlir qadın-kişi münasibətlərində olan sevgi, bilmirəm ətrafa, təbiətə, qohum qardaşa, valideynə, qonşuya. Amma, yəni Allahı sevgin olarsa, sevgi ilə yanaşarsansansa, onda sən hər şeyə sevgi ilə yanaşarsan. Hətta çalışdığın işini də sevərsən. Yəni Bir işdə işləyənlər var ki, o işi sevmirlər, yəni işdi deyə gedirlər. Amma bir də o sevəsə və bu işi görəsə. Mən anlıyıram, yəni ola bilər ki, bu əsrlərlə bizim əsarət altında yaşamağımızdan irəli gəlib. Biraz qul kəfəkkürü var, ola bilər. Yəni o qorxunu yeridiblər bizim canımıza, qanımıza, ola bilər. Amma qəlbində sevgi hissi olan insan mümkün deyil ə sənin keçsin, taptasın, öldürsün, qırsın, dağıtsın. Mümkün deyil qarşısındakı insanı dinləməsin, anlamaşın. Nəyə görə ötən dəfə mən danışdım, susdum, dinləmək də dinləmək bizim cəmiyyətdə yoxdur. Biz dinləyə bilmirik bir-birimizi. Elə haqlı olduğumuzu sübut edirik. Mən haqlıyam. Elə deyil axı. Yəni sən haqlı olduğunu Çox zaman haqlı olduğunu sübut eləmək üçün qarşısındakı insanın səhv etdiyinə də göz yumur ki, qoy getsin, səhv eləsin, mən sonra ona deyim ki, mən səhv demişdim də, mən haqlıyam. Niyə? Çünki, eee, qorxudan irəli gəlir. Biz qorxudan dinləmirik. Ki, anlayarıq. Anlamaq çox böyük məfhumdur. Anlasaq, cəmiyyət bu gün bu vəziyyətdə olmaz. Cəmiyyətin çox az hissəsi var ki, onlar bəli anlayır, dinləyir, qarşısındakını sevgi ilə yanaşır. Fərqləmir onun iş yoldaşıdır, qonşusudur, dostudur, bir ağaçdırmı, bir heyvandırmı. Yəni sevgi hiss hiss olaraq. Yəni bir ömür boyu bir insan yaşasın və o sevgi hissini dadmasın. Bir daha söyləyirəm qadın-kişi münasibətini demirəm ümumiyyətlə. İşini sevməsi. Necə ola bilər ki, insan sən universitetə qəbul olursan və sən o sevdiyin fakültəyə deyil. Sadəcə olaraq evdən insta girməlisən, girməsən, aləm dəyər bir-birinə. Mütləqdir ki, qonşun diplom var, sənin də olsun. Sən ona görə gedirsən. O diplomu cehiz aparmaq üçün və yaqut qadına bunun üçün. Kişilərsə onun bu yanında valideynləri şeşələnsin deyək ki oğlu müstəqil buna görə girirlər sevdikləri fakültəyə işə yox zənnimcə sevdiyi işlə məşğul olsa onun vicdan hissi daha çox olar axı sevdiyi işdir insan sevdiyi işə xəyanət eləyə yəni bir müəllim məsələn universitetdəki bir müəllim sevə-sevə o dərsi o fənnini sevə-sevə oğlu istəti işte, bitiribsə, onun e, magistrını bitiribsə, doktorluğunu müdafiə eliyibsə, dissertasiyasını yazıbsa sonra sevəsə və müəllim işləyirsə, mümkün deyil o rəşvət alsın. O sevdiyi fənnini hamıya öyrədib qiymətini yazacaq. Yəni zənnimcə belədir. Və bizim bu gün cəmiyyətimizin qorxduğu ən böyük ən böyük istərdən biri də sevgidir. Bir çox hisslər var ki, biri də bu sevgidir və sevgisizlik uşaqlıqda beynimizə yeridilən qorxu hissləri bu gün cəmiyyətdə böyük problemlər yaradır. Bu gün cəmiyyətdə hissiz, həyəcansız insanlar yaşayır. Sevgi hissi olmadan ailələr qurulur. O izdən çox boşanmalar var. Sevgi hiss olmadan harasa kimsə tapşırır deyə gedib işdə işte otururlar, pul qazansdı deyə aparsın. O gedib müsahibədən keçmir, o gedib hansısa ə, müsahibədən keçmir. Yəni o üzddən o işi sevmir, o işə laqeyt yanaşır. Sən ona danışırsan bir şeydən, o başqa şeydən danışır. Sən aidan danışırsan, o günəşdən. Sevgi hiss olmadığı üçün birinin sözü obrinin boğazından keçmir. Diləşir, haqlı olduğunu sübut etməyə çalışır. Sevgi hiss insana, insanlığa sevgisi olsa dinliyər və anlayar. Yəni o qədər böyük bir məfhumdur ki bu. Və bu gün mən təəssüf eləyirəm ki bu is bir balaca bizim cəmiyyətimizdə azdı və az olduğu üçün də insanlar ruhsuzdur. Hiss olaraq sevgi hiss yoxdursa insanın rohu yoxdur. Ruhsuz insansa nə ətrafdakı baş verənləri anlaya bilər, nə hiss heyecanı anlaya bilər. Ruhsuz insana elə gələr ki, elə budur, nədirsə budur. Bunun dediyi idi. Yəni ruxsus insanlar yetişir bu gün cəmiyyətimizdə və bu çox böyük bir bəladır. Zənnimcə illər sonra daha bərbad ola bilər. Yəni ruhsuz insan necə yaşaya bilər? Sevgisiz insan necə bir ömrü başa vura bilər? Sən yəni bilirsiz, böyük problemdir bu. Hələ illahda Yəni belə bir dövrdə biz yaşayırıq. Sosial şəbəkələr, kompüter, internet, yəni bu da bir balaca zombiləşməyin bir növüdür. Yəni orada hissəyəcan yoxdur, o da e, ancaq proqramlaşmış bir sistemdir. Və bu da var ikən belə fəsadlar olur. Deyə bilərik ki, Avropada Avropada mı, Qərbdəmi ola bilər? bizə ora əl çatmaz görünür. Amma zənnimcə orada mənəviyyat daha çox silinir. Sadəcə olaraq orada qanunlara əməl eləyirlər. Bizdə hər dəsaq qalıb, mənəviyyat qalıb. Amma biz qanunlara əməl eləyə bilmirik. Bu da yenə sevgisizlikdəndir. Biz dövlətə, dövlətçiliyə, dövlətimizin qanunlarına Dövlətə dövlətçiliyə sevgi ilə yanaşsaq, o qanuna əməl edəyərik, istər vətəndaş, istər məmur. Vətəndaş dövlətə, dövlətçiliyə sevgi ilə yanaşsa, o qanunu öyrənər, qarşısındakı məmurun haqlı olduğunu sübuta yetirər. Məmur dövlətə, dövlətçiliyə səfsə, o heç vaq vətəndaşı ağxus duruma düşürtməs. O heç vaxt mövcud qanunda olan, hətta hansısa boşluğu, ümumiyyətlə qanunda əgər hansısa boşluq varsa, o müəyyən mövcud vəziyyətdə vətəndaşın xeyrinə həssis olunmalıdır, amma təsir ki, məmurlar o qanunda ola biləcək kiçicik hansısa boşluq varsa da, dövlətə, dövlətçiliyə sevgisinin olmamasına o boşluğu öz xeyrinə istifadə eləyir. Vətəndaşın da günahı ondadır ki, o bunu bilmir. Sevgi. Yəni hər şeyin kökündə bir sevgi hissi durur. Yəni qədimlərə baxsaq, bir Oğuz türkləri olaraq biz, Azərbaycanlılar əslində bu hissdən məhrum olmamışıq. Ola bilər 200 il 200 ildən çox bəlkədə əsarət altında olmağımız, qul təfəkkürünün beynimizə yeridilməyi, bir ömür boyu qorxu içində yaşamağımız bəlkədə bu sevgi hissinin qorxu hissi ilə əvəz olunmasına gətirib çıxardı. Ola bilər. Amma artıq biz 30 ildən çoxdur ki, azadıq. Yəni biz artıq kiminsə müstəmləmkəsi deyilik biz ə, azad demokratik respublika yox. Və mən sizi inandırıram ki, deyir diloqratia, demokratiya, inandım məndə demokratiyanı fransızlar düşünüblər. Amma elə fransızlar da deyib ki, mənim demokratiyam, mənim azadlığım sənin demokratiyasan, azadlığın başlayan yerdə bitir. Hə bu böyük mənfondur. Sevgilisi dostlar cəmiyyətin ağrısından ən böyük bəlalardan biri sevgi hissidir. Mən arzulardım ki, Allah bu istəndən sizi məhrum eləməsin. Allah bu sevgi hissini sizin qalibinizdən, könlünüzdən məhrum eləməsin. Çünki dünyanı yaşadan hiss sevgi hissidir. Bugünə bu günə bu qədəm, amma bu barədə hələ danışacam. Sabah mən qorxu barəsində danışacam. Bir daha deyirəm, mən psixoloq deyim. Sadəcə bu gün cəmiyyətdə e, baxış verən bəzi e, hallar var ki, məni narahat eləyir və bu barədə danışıram. Əgər məni izləyən o nələrdən birilə maraqlı gələrsə, nə xoş mənə. Bu günə bu qədər. Təşəkkür edirəm ki, izlədiniz. Mənim YouTube qalıma abunə olun və mütləq izləyin və lütfən sizin narahat edən hisslərdən, sözlərdən düşüncələrdən mənə yazsın ki bu barədə danışaq